Məhrə yağı Bal Çay təbii, samavar təbii Yəni, tut, yələcə oxusun Yaşasın bir torba. Verməliyəm sana torpaq verməliyəm. Yəni, oturmuş sərhətdə. Doxuvar biri gəlsin. Bax, gördünüz bu reçək ağız. Bax, gördünüz o dağın o verməlidir. Doxuvar biri gəlsin bunu. Mərmi daşın maşınlardan. Bizim cəmaət kəsdi maşınla hərbiyə kömək verir. Silahsız sat Yaşa, yaşa.